Keçmiş Müdafiə Naziri Rəhim Qaziyevin kim tərəfindən döyüldüyü məlum olub. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru İlşad Hacıyev Oxu Az'a bildirib ki, Rəhim Qaziyevin xəsarət alması ilə bağlı başlanan cinayət işi üzrə keçmiş kürəkəni tərəfindən törədilməsi faktı ilə bağlı istintaq araşdırmaları başlanılıb. Bu barədə Bakı Şəhər Baş Polis İdarəsi bildirib ki, keçmiş kürəkəni tərəfindən Rəhim Qaziyevə əvvəllərdə analoji qaydada xəsarət yetirilməsi ilə bağlı hazırda məhkəmə prosesi aparılır.